izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Ermənistan baş naziri Nikol Paşinyanın növbəti həftə Rusiya prezidenti Vladimir Putin ilə baş tutacaq görüşdən sonra vəzifəsindən istifa verəcəyi iddia edilib. Sfera.az xəbər verir ki, onun yerinə isə sabiq kəşfiyyat direktoru Artur Vanitsyanın gətiriləcəyi bildirilir. 44 günlük hərbi əməliyyatlardan sonra vətən xaini elan edilən Paşinyanın yenidən nüfuz qazana bilməyəcəyi bildirilən xəbərdə Ermənistanda rəhbərliyin gizli ötürülməsi üçün danışıqların başladığı qeyd olunub. Məlumat üçün bildirək ki, Ermənistan prezidenti Armin Sarkisyan da hökuməti istifaya çağırıb. O, bu barədə Moskvada Rusiyadakı erməni diasporunun nümayəndələri ilə baş tutan görüşdə bildirib. Bu qədər böyük bir faciənin yaşandığı hər bir ölkədə sadəcə bir həll yolu var. Buna səbəb olan hökumət getməlidir, deyə Sarkisyan qeyd edib. Xəbər verdiyimiz kimi, Türkiyə Böyük Millət Məclisi Türk əsgərlərinin Qarabağda xidməti ilə bağlı qərar qəbul edib və qərar artıq təsdiqlənib. Lakin qərar artıq 2 həftədir ki, qəbul edilsə də icra edilmir. Maraqlıdır, Türk əsgərlərinin Qarabağa yerləşdirilməsini gecikdirən səbəblər nələrdir? Əsgərlərin Azərbaycanda 1 ildən çox qalma ehtimalı varmı? Oxu24.com xəbər verir ki, məsələ ilə bağlı Sfera.az-a danışan Cumhuriyet Xalq Partiyasından olan Türkiyəli Milletvəkili Attila Sertel Türkiyəli əsgərlərin Azərbaycana göndərilməsinin tam zamanı olduğunu, gecikmənin isə iqtisadi problemlərdən irəli gəldiyini bildirib. Biz Cumhuriyet Xalq Partiyası olaraq Qarabağa əsgərlərin göndərilməsi qərarının lehinə səs verdik. Əslində qərar qəbul edildikdən dərhal sonra əsgərlərin Azərbaycana göndərilməsi lazım idi. Hazırda bu istiqamətdə hazırlıqlar davam etdirilir. Lakin məlum olduğu kimi bu məsələdə birbaşa səlahiyyətli şəxs ölkə başçısı Rəcəb Təyyib Ərdoğandır. Burada çağırış edərək deyirəm ki, artıq əsgərlərin göndərilməsinin tam vaxtıdır. Türkiyədə indi iqtisadi baxımdan sıxıntılar var. Hazırda hökumət qətərlilərə şirkətləri satmaqla məşğuldur. Bu baxımdan yəqin ki, əsgərlərin göndərilməsi məsələsi yubanır. Deputat Türkiyəli əsgərlərin Qarabağda bir ildən də çox qala biləcəyini diqqətə çatdırıb. Türkiyəli əsgərlərin Azərbaycanda bir ildən çox qalması məsələsi gündəmə gətirilərsə, biz partiya olaraq yenə də bu qərarı dəstəkləyəcəyik. Azərbaycan nə qədər istəsə, Türkiyəli əsgərlər də o qədər Qarabağda qalmalıdır. Hazırda agentlik tərəfindən Ağdam, Füzuli, Cəbrayıl, Suqovuşan istiqamətində mina təmizləmə əməliyyatına başlanılıb. Yeni Sabah.az xəbər verir ki, bunu Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin direktoru Qəzənfər Əhmədov deyib. Anama direktorunun sözlərinə görə, daha sonra hökumət tərəfindən hansı ərazilərin minalardan təmizlənməsi ilə bağlı tapşırıq veriləcəksə, həmin ərazilər minalardan təmizlənəcək. İkinci ildən Azərbaycanda elektrik enerjisi tarifləri günün saatindən asılı olaraq dəyişə bilər. Yəni, ölkədə gecə-gündüz tariflərin tətbiq edilməsi nəzərdə tutulub. Big.az xəbər verir ki, artıq bununla bağlı hökumətdə müzakirələr gedir. Energetika Nazirliyinin kommunal xidmətlərin inkişafına dair strateji yol xəritəsinə uyğun hazırladığı layihə aidiyyatı dövlət qurumlarına göndərilib. Layihəyə əsasən, günün pik saatlarında elektrik enerjisi nisbətən baha, qeyri-pik və gecə saatlarında isə nisbətən ucuz olacaq. Xatırladaq ki, bir neçə il bundan əvvəl Asiya İnkişaf Bankı Azərbaycanda sözü gedən layihənin hazırlanmasına 1 milyon ABŞ doları grant ayırmışdı. Hazırda ölkədə əhali qrupu abunəçiləri üçün elektrik enerjisinin 1 kilovat saatinin qiyməti ay ərzində 300 kilovat saata qədər istifadə edildikdə 7 qəpik, 300 kilovat saatdan artıq istifadə edildikdə isə 11 qəpikdir. Və
Vətən müharibəsinin qəhrəmanlarından olan topçu Vüsal Şahkərimovu məşhurlaşdıran fotonun spirtli içki şüşəsinin üzərində vurulması sosial şəbəkələrdə bir mənalı qarşılanmayıb. Əskərin atası İslam Şahkərimov bu barədə Ölkə.az-a bildirib ki, şərab istehsalçılarına şifahi şəkildə razılıq verib. Biraz əvvəl həmin adamlar yenə mənə zəng etmişdilər. Dedilər ki, Vüsal özü bu məsələyə nə deyir, əsas odur. Mən də belə düşünürəm ki, razılıq verməkdə səhv etmişəm. Görürəm ki, cəmaatdan da xeyli narazılıq var. Elə az əvvəl Vüsalla da danışdım. Dedi ki, fotomun içki şüşəsinin üstünə vurulmasına etiraz edirəm. Qeyd edək ki, əslən Xaçmaz rayonundan olan 19 yaşlı topçu vətən müharibəsinin əsas simalarından hesab edilir. Müharibədə könüllü döyüşərək qazi olan Qəbələ rayon sakini Elçin Səmədov bugün 11:00-da müayinələrə gedib. Big.az xəbər verir ki, bu barədə sonxəbər.az-a qazinin anası Vüsalə Şükürova deyib. Bildirilir ki, qazinin müayinələri Papalin hospitalında aparılıb, əməliyyat isə cərrah-uroloq, transplantoloq Rəşad Şolan tərəfindən aparılacaq. Qazimizə uğurla əməliyyat olunub evinə salamat qayıtmağı diləyirik. Mədəni, mənəvi və dini irsin vandalizmə məruz qalması anlaşılmaz və qəbul edilməzdir. Mən müxtəlif münaqişələr zamanı bunun şahidi olmuşam. Ötən bir neçə gündə Qarabağda qəbirstanlıqların dağıdıldığını, evlərin yandırıldığını və məscidlərin tövləyə çevrildiyini gördüm. Baku Veys Azərtaca istinadla xəbər verir ki, bu sözləri məşhur fotoqraf Reza Degati bildirib. Reza Degati qeyd edib ki, Ağdam rayonunun Qiyaslı kəndində 18-ci əsrə aid məscid işğalın davam etdiyi 3-10 illik ərzində inəkləri saxlamaq üçün istifadə olunub. İşğalçılar rayonu tərk etməmişdən əvvəl bacardıqlarını özləri ilə aparıb, məscidi isə yandırıblar. Nikol Paşinyana qarşı yeganə, amma böyük iradım var. 2 il yarım bundan əvvəl legitim yolu hakimiyyətə gələrək, xalqın böyük etimadına arxalanaraq, hələ o vaxt dərhal sülh sazişi imzalamalı idi. Onda bu müharibə də olmazdı. Yeni Sabah.az xəbər verir ki, bu fikirlərə Rusiyanın Vestnik Kafkaza nəşrinə verdiyi açıqlamasında Ermənistan Mərkəzi Bankının sabiq sədri Bağrat Asatryan deyib. Onun fikrincə, ötən əsrin 90-cı illərində Ermənistanı Levon Terpetrosyanla birgə qurmuş çoxları eyni qənaətdədir. Birinci müharibədən sonra atəşkəs imzaladıqdan sonra Azərbaycanla sülh istəyən 10 əsli nümayəndələrindənəm. O vaxt bizim tələblərimiz məlum siyasi qüvvələr tərəfindən rədd edilmişdi. İqtisadçı bildirib, onun sözlərinə görə Robert Köçəryanın başçılıq etdiyi Qarabağ qrupunun Ermənistanda sülh istəyən siyasətçilərə divan tutduğunu 1999-cu ilin 27 oktyabr tarixində baş nazir Vazgen Sərkisyanı, parlament sədri Karen Demirçiyanı cismani məhv etdiyini xatırladıb. Nikol Paşinyanın isə bu gün verdiyi açıqlamada kimlərləsə razılaşması, kimlərləsə razılığa gələ bilməməsinə gəlincə, bu xırda didişmələr mənə o qədər də maraqlı gəlmir. Mən bilən hakimiyyətlə parlamentdən kənardakı qüvvələr arasında görüşlər doğrudan da olub. O görüşlərdə döyüş meydanlarında həqiqətən nələrin baş verdiyi barədə söhbət gedib. Bunu siyasətçilər bilirdi. Beləcə işlər indiki nəticəyə gətirib çıxardı. Asatryan fikrini tamamlayıb. Son günlərdə koronavirusa yoluxanların sayı kəskin artır. Bu isə kifayət qədər riskli, çətin mərhələdir. Yay ayları ilə müqayisədə gündəlik ölüm halları da 4 dəfəyə qədər artıb. Gündəlik yoluxma hallarının artması, gündəlik ölüm hallarının yüksəlməsi ilə nəticələnəcək. Hazırda yoluxma hallarının 1,5%-ə ölümlə nəticələnir. Ölüm hallarının qarşısını almaq üçün isə yoluxmanın azalması mütləq şərtdir. Görünən odur ki, bu istiqamətdə görülən qabaqlayıcı tədbirlər gözlənilən nəticəni vermir. Yoluxmanın dinamikasını azaltmaq məqsədi ilə karantin tədbirlərinin sərtləşməsi və SMS icazə sisteminin aktivləşməsi gözlənilirmi? Baku Veys xəbər verir ki, Millət Vəkili Fazil Mustafa Oxu.az-a açıqlamasında mövcud vəziyyətdə koronavirusa yoluxmanın və ölənlərin sayının sürətlə artmasının təcili nəzərə alınmasının vacibliyini vurğulayıb. Əslində, bu məsələdə daha bir şəkər addımların atılmasına gərək var. İstər karantinin sərtləşdirilməsi, istərsə də SMS icazə sistemi ilə bağlı qərarın verilməsinə aidiyyatı üzrə baxılmalıdır.
çox güman ki, müəyyən məhdudiyyətlərə gedilməsi intensivləşdiriləcək. Karantin qaydalarını cəmiyyətin öhdəsinə buraxmaq bir o qədər də doğru deyil. Bu, daha çox operativ qərargahın aldığı qərarlar çərçivəsində həll olunmalıdır. Çünki hazırda ölkədəki durum, xəstəxanalardakı vəziyyət, çarpayı fondu və s. barədə ən dəqiq məlumatlar onlardadır. Paralel olaraq, əhali arasında təbliğat işi də gücləndirilməlidir. Fazil Mustafa deyir ki, yoluxmanın sayının sürətlə artmasına səbəb karantin qaydalarına rəğmən insanların öz evlərində belə olsa kütləvi tədbirlər keçirməsidir. Bunun qarşısını almaq təəssüf ki, mümkün olmur. İnsanlar kütləvi tədbirlərə qatılır. Bu tədbirlər qeyri-rəsmi olaraq evlərdə keçirilir. Eləcə də hüzün məclisləri də bu şəkildə. İnsanlar ümumi adət-ənənələrə uyğun olaraq içtimaya qınaq səbəbindən bəzi mərasimləri keçirir. Paralel olaraq müharibə ilə əlaqədar olaraq şəhidlərimiz oldu. Allah onlara rəhmət eləsin. İnsanlar hörmət əlaməti olaraq şəhidləri, onların ailələrini ziyarət edirlər. Bilirsiniz, bu məqamda insan çox şey deyə bilmir. Müvafiq orqanlar da bu xalqın bir üzvüdür. Çox müdaxilə təzyiq edə bilmirlər. Eyni zamanda qazilərimizə də baş çəkənlərin sayı hədsiz çoxdur. Artıq müharibə bitdi. Koronavirusla mübarizəyə diqqəti daha da artırmaq lazımdır. Düşünürəm ki, operativ qərargah daha da sərtləşməyə getməlidir. Hava şəraitinin sərtləşməsi, mövsümü xəstəliklərin artması yoluxmanın daha da sürətlənməsinə təkan verir. Eyni zamanda evlərdə istilik sistemlərinin verilməməsi də əhali arasında xəstəliklərin yayılmasına gətirib çıxarır. Binalarda istilik sistemlərinin də lazımi qaydada verilməsinə nəzarət olunmalıdır. Düşünürəm ki, Nazirlər Kabineti yanında operativ qərargah bu məsələlərdə zəruri addımlar atacaq. Thank you.